Helsinki Ukraynaya işlənmiş avtomobillər də daxil olmaqla təxminən 80 min avro həcmində yardım göndərəcək. Bununla bağlı Helsinki meriyası məlumat yayıb. Ukraynaya yardımın göndərilməsi bizim Ukrayna xalqı ilə əməkdaşlığa sadiqliyimizə güclü siqnaldır, deyə Mir qeyd edib. Fransa hökuməti də 6 Mirac 2005 qırıcısını Ukraynaya vermək niyyətindədir. Bu barədə ölkə parlamentinin deputatı Frank Gillettin hesabatında deyilib. Sənəddə o da qeyd olunub ki, təyyarələrin Kiyevə verilməsi Fransa qırıcı aviasiyasının formatını daha da zəiflədəcək.